Deməli, bütün taksi şoförlərinə deyirəm ki, bu günləri mənim başıma belə iş gəlib. Azadlıq inqilabı kəsişməsində bir qardaş əlilədi, bir dənə türk. Dedi ki, sədərəyə mal aparmaq lazımdır. Mən dedim ki, qardaş, 15 manat sədərəyim. Dedi, problem yoxdur, əyləşək. Əyləşdilər, gəldim, deməli, bu binanı görürsünüz, Atatürk prospekti. Embavudun dağındakı, Embavud dağındakı saxlamışam. Yığıb qarabqaları, sədərəyə aparım, kosmetikanı. Mənə demişəm, problem yoxdur. Mənə dedi ki, 100 manat pul ver, qalxım evin kvartirasını verin. 150-100 dollar alıb, səhər gedərdə yolda xırdalayacaq, qadımın valetada, Bank Respublikada. Azdeftin qurğun, oradan da gedərik sədərəyə. Mən də ona ümidli olmuşam, türk vətəndaşı olduğuna görə, yanda da Azərbaycan vətəndaşı var idi. Dedi, Ağdamlıyam mən. Türk vətəndaşına mənə söylədi ki, Versaloğlu şirkətində işləyirəm. Bu yanındakı qardaş da dedi ki, mən də ondan 15 ildir işləyirəm. Nömrəsini zadını götürərəm, bununla bu çoxla, çox işlərin olacaq. Mən də demişəm ki, problem yox. Bu şərəfsiz, şərəfsiz. Qalxıb evə çıxmır. Deməli, qarabqalar da ki, kosmetika dediyi şeylər. Hamısı zibil. Yəni, kosmetikada, bunlar kosmetikanı çörəklə, favoritin zibilləri ilə kosmetikanı əvəz edirlər. Bu şərəfsiz alçaqlar. Xahiş edirəm, bütün taksi şoförləri ayıq olsun.